Özbəkistan Azərbaycanda yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Şərzud Fəziyevin media mənsubları ilə görüşü olub. Görüşün məqsədi Özbəkistan-Azərbaycan münasibətlərinin hazırki vəziyyəti və perspektivləri, regional problematika məsələlərində rəsmi Daşkəndin mövqeyi, eləcə də sosial-iqtisadi sahədə Özbəkistanın nailiyyətləri idi. Azərbaycanın Cənubi Qafqazda Özbəkistanın əsas tərəfdaşı olduğunu deyən cənab səfir Dağlıq Qarabağ məsələsində öz ölkəsinin rəsmi mövqeyinə də toxundu. Özbəkistan Dağlıq Qarabağ münaqişəsinin siyasi və sülh yolu ilə həllini istəyir. Biz hesab edirik ki, münaqişənin həllinin əsas şərti Azərbaycanın ərazi bütövlüyünə əməl olunmasıdır. Səfir Şərzud Fəziyev həmçinin bildirdi ki, Özbəkistan Azərbaycanla xüsusən tranzit ölkə kimi ticarət əlaqələrinin inkişafında maraqlıdır. Hər iki ölkə arasında əməkdaşlığın nəticəsi olaraq Azərbaycan Özbəkistanın Qara və Aralıq dənizi limanlarına, Özbəkistan isə Azərbaycanın Çin və Cənubi Şərqi Asiyaya çıxışına şərait yaradacaq. Mətbuat konfransında Xəbilin mərkəzi Asiyada su enerji resurslarından rasional istifadə edilməsi məsələsində Özbəkistanın mövqeyi barədə də KİV nümayəndələrinə məlumat verildi.